Nintendo'nun 2D formatlı aparatın fərqi ondadır ki, 2D və yaxud 1D aparatın fərqi ondadır ki, 3D-də maşının bakalım, lanjeron ramasının əyriliyi, diagonal əyrilikləri göstərir açıq-aşkar. Amma 2D-də, 1D-də göstərmir. 3D formatlı aparatda maşının amortizatorları, turjunları, onların hündürlükləri, şaravoy, nakonecnik, almacıq göstərir, xarabına saz və saz olduğunu, amma o bir aparatlarda göstərmir. 3D formatlı aparat Azərbaycanda ən son model aparatdır. Hələ ki 3D-dən başqa 4D, 5D çıxmıyor. Bunlar sensordan ibarətdir. Sensor oradan lazer vasitəsilə sensora vurur. Sensor ötürür bloka, blok monitorda çıxardır. Maşını arxaya qabağa verəndə maşının tərəddüd hissəsinin yer səthində getməsini, işləməsini göstərir. Bunlar yığır mikroskemaya, mikroskema da lazer vasitəsilə ötürür bloka. Blok da monitorda çıxardır hər bir şey. 4 dənə sensordur. Hər sensorda 32 lazer nöqtəsi var. Bu 0.7, 0.7 göstərir arxa amortizatorları. Bunlar göstərir, bu 0.0, 0.7 göstərir arxa dazvalları. 2.2, 2.4 göstərir qabağın torsiyonunu, hündürlüyünü aşağı olduğunu, hündür olduğunu. Bunlar da göstərir razvalını. Ha, bu tərəfdə göstərir maşının bakalın, lanjeron raması, diagonallarının ölçüsü, tərtəmizdir maşında, udar görmür maşın. Bu tərəfdə göstərir qabaq amortizatorlar normaldır. Mekanişnik şaravoy, kristalin, almacıq normal vəziyyətdədir. Bu da arxanın iqrar şüvərini göstərir, o da normal vəziyyətdədir. Bax, indiki vəziyyətdə rula baxaq. İndiki vəziyyətdə rul bir balaca sağa əyri qalır. Amma maşın gedəndə qabaq oynayır, rul başlayır oynamağa verir. Maşın sürüb yoxlayanda rulun düzlüyünə, maşının çəkməsinə baxırıq. Çox müştəri bilmir yolun əyriliyinin təsirini, küləyin, havanın istiqamətinin təsirini. Onlar maşının çəkməsinə təsir göstərir. Amma mən özüm maşını sürüb yoxlayıram ki, müştəriləri aldatmasın yolun əyriliyi, küləyin təsiri. Yəni rulu düz buraxanda ola bilər hərdən sağa, hərdən sola çəksin maşın. O adi haldır. Yol sağa eləndə sağa çəkəcək, sola eləndə sola çəkəcək. Yaxud küləy sağdan sola çıxsa maşın sola çəkəcək, soldan sağa çıxsa maşın sağa çəkəcək. Amma belə ümumi şəkildə razvalını yoxlamaq maşını. Razval ümumiyyətlə təkərin perpendikulyar vəziyyətdə bakavinin yaxınlığı uzaqlığıdır. Bu maşınlarda razval olmur, sxot-sxaj deniyə olur, bir də kastr olur. Sxot-sxaj deniyə təkərin paralel vəziyyətdə dönmə bucaqlardır. Sxot-sxaj deniyə təkərdə sxot-sxaj deniyə olanda rul əyri qalır, maşın adi bir yamadan keçəndə oynayır qabağı, maşında narahatçılıq yaradır. Amma sxot-sxaj deniyə elədikdən sonra maşın xeyli rahatlaşır, rulda həssaslıq yaranır. Kaster isə təkərin birinin dala, birinin qabağa olmasıdır. Adətən udarı maşınlarda olur, təkərin biri dala, biri qabağa olur. Onu da biz dəmirçi vasitəsilə düzəldirik. Bir də maşınlarda torsion olur. Torsion da maşının bir tərəfinin aşağı, bir tərəfinin yuxarı olmasıdır. Onu da ki, turjunlar, amortizatorlar vasitəsilə aradan qaldıra bilir. Neçə minlə bir, nə qədərdən bir, neçə aydan bir razvala girməlidir maşın normalda? Xarici ölkələrin yollarına uyğun olaraq hər maşın 20 minlən bir razvala girməlidir. Amma bizim yollara gəldikdə, bizim yollarda çala çıxır çox olduğu üçün 10 min kilometrdən bir maşın razvala girməlidir. Bax görsən, rolu düz tutmuşam, maşın düz gedir. Bax rolu düz tutmuşam, maşın düz gedir. Bu deməkdir ki, maşının razvalı sıxat-sıxat dənəsi normal vəziyyətdir. Biz əgər maşının rulunu azca sağa, görsünüz azca sağa tutmuşam, maşın sağa gedir. Azca sola tutacaq, maşın sola gedəcək. Demək, maşında sıxat-sıxat dənəyə paralel paylaşma
normal vəziyyətdədir deyə maşın rulu düz duranda maşın da düz gedir. Maşının çəkməsi bir neçə cür olur. Bir də görürsən, maşın sağa çəkir, rul da əyilir sağa. Bu ya təkərdəndir, ya kaster pozuntusundandır. Bir də görürsünüz ki, rulu düz tutursunuz, maşın düz gedir, buraxan kimi rul burulur. O təkərin havasından asılıdır. Biri az, biri çox olanda maşın o vəziyyətdə çəkir. Bir də var ki, rulu əyri tutursa, maşın düz gedir. Bu, sırf